19 yaşlık okuyucu Camila Vahin'i tutkun kılgan Xitay dairleri halkara cemaat fikrinin besimeden kin, onun bu yıl 3. ayının 25. günü kesilgenliğini aşkarlıgan bosumu, ama onun kesin müddeti hakkında malumat vermegen idi. Erkin Asya Radyosu'nun 60 kartı epbağın telefon ziyaretler devamında Camila Vahin'in 3 yıllık kesilgenliği ve Kaşkar'daki Muş Ayılar Türmüsü de ceza müddeti ötevatkallık aydınlaşkan. Xınan ölkəsindəki bir ali məktəbdə oxuyan Kamila Vahid ötken il Ürümqidə yüz verən ot apsidən kin bir videonu həm bəhrliganlığı səbəbi tutub getilgan. Kanada'nın əxlaqını nəzarət qılış orqanı Nike Canada və bir altın qızı şirkətinin Xitaydakı fəaliyyətlərdən Uyğur məcburi əmkigidən faydalanıbatqanlığı doğrusuki ayıbləşlərini təkşürüşkə başlanğan. Egilinişçə kişilik hüquq təşkilatları ortaq ərizinkin məzkur orqanı təkşürüşkə ötken. Avstraliyadakı bir aqıllar ambri və başqa nurgun dokumentlar Nike qatarlıq dağlıq markalardan Uyğur məcburi əmkigi çetişlik ikənligini oturup qoyğan idi. Xitay Deniz Armiyası paraxıt və uruş aeroplanlarını Tayvan ətrafında çarlaşqa əvətdi. Tayvan Dövlət Müdafiə Ministerliyinin bayanatıda Xitayın bu hərəkətinin Tayvandan hər yılı ötküzüldüğən hərbi manövrdən ilgiri ep verildiğini təkidləngən. Xitay Prezidenti Xi Jinping səyşəmi günü açılan islahatını çoğunqırlaşdırış yığınında dövlətini soda, məbləğ siliş, pul müamilə və yenilik yartış qatarlıq sahələrdə texim köp etişik çağırdı. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Şimali Atlantik Əhdi Təşkilatları rəhbərləri başlıqlar yığınının bir qismi sübhidə Amerika Prezidenti Joe Biden bilən görüşdü. Erdoğan Türkiye bilən Amerika oturusdiki strategiyelik mexanizmda dövlət başlıqları səviyyəsində söhbət ötküzüşkü vaxtı gəldi edəb qaraydıqalığını bayan qılıb, özünün Şimali Atlantik Əhdi Təşkilatı başlıqlar yığını dairsədə Joe Biden bilən görüşünün bunun birinci qədim ikəlliyini təkidlidir. Amerika Prezidenti Joe Biden'ın kelimat alahidi vəkili John Kerry kelər həbdi Xitay paytaxtı Beijing'ı berib, kelimat özgürüş strategiyasını müzakirə qılıdı. Kerry işxanısına bayanatı da kelimat alahidi vəkilinin 16. iyundan 19. iyulğuca Xitayda ziyarət və söhbətdə bulunduğu qalıqı oturub qoyulğan.